Hər birinizə təşəkkür edirəm. Mən buradan Bəxtiyar Hacıyevə səslənmək istəyirəm ki, hörmətli Bəxtiyar bəy, əgər doğrudan da hesab edirsiniz ki, hər bir şəxsin, hər bir vətəndaşın rəylərinə hər hansı bir şəkildə məhdudiyyət qoyularsa və bunu İlham Əliyev şəxsən vətəndaş olaraq, xüsusilə Prezident kimi və Yeni Azərbaycan Partiyasının sədri kimi, əgər sizin hər hansı bir rəyindən xoşu gəlməyərək şəxsən öz profilində bloklayırsa, bunun günahkarı özünüzsünüz. Niyə bizim bəs hesablarımızda, bizim hər hansı bir şəkildə, hətta prezident səhifəsini yaradırıq, prezident səhifəsi ilə bağlı bizə hər hansı bir şikayət gəlmir? Niyə bizə qarşı şikayətlər gəlmir? Niyə bizə qarşı dövlət qurumları tərəfindən hər hansı bir iradlar bildirilmir? Qadağalar edilmir, Facebook hesabımız bloklanmır. Deməli, sizin günah özünüzdədir. Siz özünüzdə günah axtarın. Hörmətli Bəxtiyar bəy, intellektual səviyyənizi və xaricdə təhsil aldığınızı və bu sizin tərcümə halınızdan belə məlum olur ki, siz Amerikadakı liberal dəyərləri Azərbaycanda yaymaq istəyirsiniz. Liberal dəyərləri yaymaq istəyirsinizsə peşəkar olmalısınız. Konstitusional əsaslarla, yəni Azərbaycan Respublikasının konstitusiyasına əsas götürərək, yəni bu konstitusiya kitabına əsas götürərək, konstitusiyada təsbit olunan hüquqlar çərçivəsində bugünə qədər 30 il ərzində Azərbaycanda heç bir vətəndaş Azərbaycan Respublikası parlamenti, prezidenti, Azərbaycanın dövlətçiliyə aid Facebook hesablarını yarada bilmiblər. Ona görə ki, onların intellektual səviyyəsi keçmiş eseridən qalan, keçmiş eseri təfəkküründən qalan təfəkkürdür. Siz necə Amerikada təhsil almışsınız ki, necə siyasi lidersiniz ki, öz rəqibinizə, yəni 2008-2018-ci illər seçkilərində mən bildiyim qədərlə namizədliyinizi əl sürməmişsiniz. Və necə olur ki, 2008-2018-ci illərdə prezident seçkilərində iştirak etmədiyiniz halda, 2003-cü il, 2013-cü il seçkilərində İsa Qəmbərə və Cəmil Həsənliyə dəstək vermişsiniz mən bildiyim qədərlə. Hətta Azadlıq Radiosunun efirində bu barədə fikirlərinizi bildirmişsiniz. Amma bugünə qədər 2003-cü il, 2013-cü il seçkilərində qələbə qazana bilməyən Cəmil Həsənlinin və İsa Qəmbərin cərgəsindəsiniz. Bu hansı siyasi dünya görüşünə uyğundur? Ümumiyyətlə, hansı demokratik ölkədə görünüb ki, seçkilərdə məğlubiyyətə uğrayan namizədlər istifa etməsin? Ümumiyyətlə, Amerikada elədir ki, seçkilərdə iki dəfə qələbə qazanan namizəd, üçüncü dəfə şansı, yəni üçüncü dəfə seçilmə şansı məhdudlaşdırılır. Azərbaycanda bugünə qədər Heydər Əliyev iki dəfə prezident seçilib. İlham Əliyev 2008-2018-ci il seçkilərində qələbə qazanıb. 2003-cü il və 2013-cü il seçkilərində sizin iddialarınıza görə prezident seçilməyib. Və Azərbaycan Respublikasının baş naziri olaraq prezident səlahiyyətlərini icra edib. Əgər belədirsə, o zaman 2025-ci ildə necə əmin ola bilərsiniz ki, İlham Əliyev yenidən namizədliyini irəli sürə bilər? Bəlkə vitse prezident Mehriban xanım Əliyeva və yaxud da Rusiyanın Heydər Əliyev fondunun Rusiyadakı nümayəndəsi Leyla xanım namizədliyini verə bilər. Və yaxud da Azərbaycan Diplomatik Akademiyasının məzunu və dövlət təhlükəsizlik xidmətinin ən sayılı hərbi hissəsində xidmət göstərən Heydər Əliyev, İlham Əliyevin oğlu Heydər Əliyev namizədliyini irəli sürə bilər. Siz buna necə əmin ola bilərsiniz ki, İlham Əliyev tam əminliklə 2025-ci ildə namizədliyini irəli sürə bilər? Yəni, bunlar hamısı Yeni Azərbaycan Partiyasının daxili məsələsidir və bizim hər hansı bir şəkildə Yeni Azərbaycan Partiyasının daxili məsələlərinə qarışmaq səlahiyyətimiz yoxdur. Çünki sizdən fərqli olaraq bizim hər hansı bir siyasi marağımız və yaxud da hakimiyyətə gəlmək marağımız yoxdur. Ona görə də düşünürəm ki, qeyri-peşəkarlığın bir daha üzə çıxdı. İndi mən istəyərdim ki, həmin səhifələrimizdə, xüsusilə Azərbaycanın imperiya tarixinə aid səhifələrimizdə məhz Azərbaycan Respublikası prezidenti məhz media imperiyasının, Səfəvilər imperiyasının, Qacarlar imperiyasının, Əfşarlar imperiyasının, Atabəylər imperiyasının, Ağqoyunlular, Qaraqoyunlar imperiyasının varisi olaraq məhz 7 Türk imperiyasının, 7 Oğuz imperiyasının varisi olaraq
Azərbaycan Xalq Cümhuriyyətinin varisi olaraq, Azərbaycan Sovet Sosial Respublikasının varisi olaraq Azərbaycan Respublikasının prezidentidir İlham Əliyev. Yəni İlham Əliyev bu gün istər Atabəy Şəmsəddin Eldəniz, istər Ağqoyunlu Uzun Həsən, istər Qaraqoyunlu Bayram Hoca, istər media hökmdarı Astiyak, istər Şirvanşahlar dövlətinin başçısı 1-ci İbrahim olsun, istər Səfəvi Şah İsmayıl, Əfşar Nadir Şah Əfşar, istər Ağa Məmməd Şahqacar olsun. Biz onların varisləriyik. İlham Əliyev bugün o insanların varisləridir. Ona görə də hər halda siz İlham Əliyevə etdiyiniz böhtanların müqabilində İlham Əliyev sizin yalanlarınıza, sizin o böhtanlarınıza, sizin hər hansı bir belə deyək də siyasi cığallıq nümayiş etdirməyinizə əlbəttə ki tolerant yanaşa bilməz. Mən düşünmürəm ki, hər hansı bir şəkildə prezident administrasiyası bu qərarı verə bilər. Çünki o səhifəni idarə edən İlham Əliyev özüdür. Və İlham Əliyev o qədər peşəkar, o qədər intellektual insandır ki, hətta Qarabağa səfəri zamanı birinci vitse prezident, birinci xanım, Mehriban xanımın telefonla həmin kadrlar çəkilir. Yəni, mən düşünürəm ki, İlham Əliyev bu işləri çox peşəkarlıqla, peşəkar mütəxəssisləri ilə, yəni prezident administrasiyasında çalışan peşəkar mütəxəssislər vasitəsilə bu qərarı verib. Ona görə də siyasi baxımından məğlubiyyətə uğramış, seçkilərdən məğlubiyyətə uğramış bir namizədin bu cür, belə deyək də, əsassız şəkildə öz şəxsi ambisiyalarına görə bir vətəndaşı, Azərbaycan Respublikasının vətəndaşını prezident seçkilərində qələbə qazanan Naxçıvanlı, əslən Naxçıvanlı, əslən Qərbi Azərbaycanlı, Oğuz türkü olan və Bakıda yaşayan, Bakının Səbair rayonunda yaşayan İlham Əliyevi məhkəmə verməsi böyük bir gülməli və əslində biabırçı bir vəziyyətdir. Çünki hər yoldan keçən bir adam təhqir yazacaqsa, hər yoldan keçən əsassız ittihamlar ilə sürəcəksə, xalqın iradəsi ilə seçilmiş hər hansı bir prezidentə, Əbülfəz Elçi bəy olsun və yaxud da Heydər Əliyev olsun, İlham Əliyev olsun, kimsə bu işi görəcəksə, mən də olsam, mən də həmin şəxsi bloklayaram. Çünki bu mənim şəxsi seçimim, bu mənim şəxsi qərarımdır. Mən bu qərarı heç kimlə məsləhətləşəsi deyiləm. Mən inanmıram ki, prezident administrasiyası yəni bu qərarı versin. Yəni mən səmimi qəlbdən inanmıram. Və İlham Əliyevin dünya görüşü, İlham Əliyevin siyasi savadı, siyasi peşəkarlığı o qədər Bəxtiyar Hacıyevdən yüksəkdir ki, Bəxtiyar Hacıyev istənilən universitetdə təhsil ala bilər, istənilən olimpiyadada iştirak eləyib qələbə qazana bilər. Nəzərə alsaq ki, Bəxtiyar Hacıyev əgər təhsillə bağlı, yəni onun təhsillə bağlı hər hansı bir təşəbbüsü varsa, təhsillə bağlı hər hansı bir təklifləri varsa, onu prezidentə göndərməlidir. Əgər mən inanmıram ki, prezident təkliflərlə çıxış edən insanı nəyəsə bloklasın və görünür ki, son zamanlar prezidentin təyin elədiyi, prezidentin etimad göstərdiyi kadrları tənqid eləməyə başlayıb və Dövlət Təhlükəsizlik Xidməti dəfələrlə xəbərdarlıq edib ki, Bəxtiyar Hacıyev, siz bu işlərdən əl çəkin. Yəni, birbaşa prezident bu qərarı verə bilər və mən düşünürəm ki, çox düzgün bir qərardır. Prezidentin şəxsi qərarıdır və prezident də bizim kimi sıravi vətəndaşdır. O da hər hansı bir şəkildə əsassız qaralamalara tolerant yanaşası deyil. Prezidentin demək olar ki, bir saniyə belə boş vaxtı yoxdur. Və onun prezidentin xüsusilə səhifəsinə biz daxil olsaq, orada onun iş saatlarına baxsaq, iş günlərinə baxsaq, çox, belə deyək də, sərəncamlarla, fərmanlarla məşğul olur. Və günün 24 saatinin demək olar ki, böyük bir hissəsini məhz fərmanların hazırlanması, sərəncamların hazırlanması, müəyyən regionlara səfəri, istər xarici ölkələrə səfəri və diplomatik görüşmələr, fərmanların, sərəncamların, qərarların verilməsi ilə bağlı işlər çox saatlarını alır. Yəni, İlham Əliyevin, mən düşünürəm ki, saatını, vaxtını almağa, belə mənasız şeylərə görə vaxtını almağa ehtiyac yoxdur. Mən əmin edirəm ki, İlham Əliyev əgər məhkəməyə gedərsə, və məhkəmədə mütləq şəkildə Bəxtiyar Hacıyev seçkidə uduzduğu kimi məhkəməni də udmayacaq. Mən sizə əmin edirəm ki, məhkəmələri də uda bilməyəcək. Çünki Bəxtiyar Hacıyevin
pedofilliyi, Bəxtiyar Hacıyevin tərbiyəsizliyi, Bəxtiyar Hacıyevin hətta bilirsiniz də 21 saylı Nəsimi Səbai Seçki İdarəsində hətta Kanal 13-ün yayınladığı video kadrla görmüşsünüz də bu adamın mədəniyyətsizliyi, bu adamın hətta Mərkəzi Seçki Komissiyasının nümayəndəsinə qarşı etdiyi həqarətlər və o belə deyək də psixoloji fiskos psixopatların o durumuna düşəcək bir vəziyyəti xatırlatdı. Mən ona görə düşünürəm ki, İlham Əliyev belə səviyyəsiz, belə savadsız, intellektdən uzaq, yəni dünya görüşündən uzaq, qeyri-peşəkar adamlarla vaxtını almaq istəmir. Yəni belə insanlar çoxdur. Və təəssüflər olsun ki, İlham Əliyevin səhifəsinə belə adamlar da girirlər. Mən düşünürəm ki, onların bloklanması tamamilə prezident tərəfindən, şəxsən prezidentin özü tərəfindən verilən qərardır. Və bunu mən çox müsbət qarşılayıram, mədəni qarşılayıram. Çünki mənim də səhifəmə elə səviyyəsiz, savadsız, tərbiyəsiz insanlar girməsin. Yəni istəmir prezident sənin kimi savadsız, sənin kimi mədəniyyətsiz, siyasi savadı olmayan, siyasi uğru olmayan insanlarla hər hansı bir düzdür, sən təhsildə nəyisə nail ola bilərsən, təhsildə nəyisə uğur qazana bilərsən. Amma sən siyasi sahədə 2 dəfə 2010-cu il və 2020-ci seçkilərində uduzmusan. Nəsimi Səbai rayonu üzrə seçkiləri uduzmusan. Və sən seçkiləri uduzduğun halda 2008-2018-ci il prezident seçkilərində qalib gələn bir namizədin, yəni legitim prezidenti sən durub məhkəməyə verirsənsə, bu sənin üçün fiyaskodur, sənin üçün bir məğlubiyyətə əsas yaradacaq bir şeydir. Mən ona görə də düşünürəm ki, Bəxtiyar Hacıyev bu məhkəməni də uduzacaq. Çünki, yəni, kör-kör-gör-gör, yəni, biz hamımız bilirik ki, prezident bütün Azərbaycan xalqının prezidentidir və İlham Əliyev 2016-cı ildə aprel əməliyyatı ilə, 2020-ci il dəmir yumruq əməliyyatı ilə Azərbaycanın torpaqlarını işğaldan azad elədi. Bəli, Xankəndi məsələsi, Xocalı məsələsi, Ağdərə məsələsi, Laçın dəhlizi məsələsinə görə Ayaz Mütəllibovu qınaya bilərik, amonçuları qınaya bilərik, amma İlham Əliyevi bu halda qınaya bilmərik. Çünki bu torpaqları müəyyən sərəncamlarla, müəyyən fərmanlarla Stepanakert adlandırılaraq, Xocalı faciəsi törədilərək, Xocalı faciəsi törədildikdən bir neçə ay sonra Azərbaycanda 15 may dövlət çevrilişi baş verdi. Və dövlət çevrilişindən 3 gün sonra Laçın dəhlizi düşmənə təslim edildi. 4 iyun qiyamından 1 ay sonra Azərbaycanda Ağdərə şəhəri düşmənə təslim edildi. Yəni bunlar faktdır və bunlar bu faktlarla bağlı Bəxtiyar Hacıyev İlham Əliyevə müraciət etmək əvəzinə bugün İlham Əliyevə məhkəmə verirsə, bu özü bir gülməli və özü də bir fiyaskoya gətirib çıxaracaq bir məsələdir və mən həqiqətən gülməyim gəlir. Yəni Bəxtiyar Hacıyev kimi səviyyəsiz, Bəxtiyar Hacıyev kimi geri zəkalı, nə bilim bu dünya görüşü sıfır olan, ancaq feminist qadınlarla vaxtını keçirən və o qadınlarla müəyyən dərəcədə intim həyatını yaşayan bir insan mənə gəlir ki, heç bir siyasi uğura nail olmayan bir şəxsin siyasi uğura nail olan və ölkəni gələcəyini, gələcək strategiyasını quran 2025 hədəflərini ölkəyə də ortaya qoyan bir ali hakimiyyət orqanı olan prezidenti məhkəmə verməsi mənim dərəcədə absurd və uğursuz bir cəhddir. Mən istəyərdim ki, həmin o səhifəmizdə hansı yeniliklər var və onları mən sizə şəkil olaraq təqdim edeyim. Gördüyünüz kimi, bax bu prezident səhifəsidir və bu prezident səhifəsində daxil olanda bütün Azərbaycanın 4 prezidentinə aid çıxışları var və bu prezident səhifəsində xəbərdarlıq da qoyulub və oxuya bilərsiniz, oxunur. Yazılıb ki, əziz Azərbaycan Respublikası prezident səhifəsini izləyicilər. Və burada xəbərdarlıq da edilib və burada prezidentin deməli fəaliyyətinə aid konstitusiyada təsbit olunmuş hüquqları var və burada xəbərdarlıq bölümündə nə yazılıb? Deməli, yazılıb ki,